الوضع اليوم في فلسطين متوتر ويوم دامي. هل هذا فلسطين ده وضعيت oldukça gergindir yani الفلسطينيون المدنيون العزر ليتظاهروا özür ve ben onu kaydetmeliyim ki hazırda zikra الكارثة yani baş veren demeli hadisede Ali Yalın ve silahsız millerle mülki Fələstinlilər küçələrə axışdılar və İsrail paytaxtının küçə köçürməsindən bağlı etiraza qoşuldular və onu söyləməliyim ki, həmin hadisə, həmin yəni bu gün məhz 1948-ci ildə yəni Fələstində olan nəqbənin yəni nəqbə faciə deməkdir, qanlı bir gün deməkdir. Bunun 70 illik münasibətiyle, yəni 70-nin qeyd olunması münasibətiyle insanlar küçələrə axışdılar. Məhz onu da söyləməliyim ki, həmin 48-ci ildə bu Nəqvənin ardınca İsrail-dən artıq Fələstinin öz ərazilərinin qovulması və İsrail dövləti məhz bunların hesabına yaradıldı. Məhz bu gün 70 illik münasibəti ilə insanlar etirazlara qoşuldular. Və mə yəzid ən 800 cərih birisas ceyşəl ihtilalil İsraili. Bax, deyirsiniz ki, fələstinlilər həmin bu vəziyyət gərgin olan ərazidə ölürlər və onlar əlyalın mübarizə aparırlar öz hüquqlarının uğrunda. Bəs Fələstin dövləti onlara mani ola bilmirmi? Tabiən orada olan reallıq o dərəcədədir ki, yəni insanların ora etiraz etməyi və o şəkildə o sərhədə yaxınlaşmağı, yəni o reallıqdan doğan bir şeydir. İnsanlar deyir, olduqca ağır bir şəraitdə yaşayırlar, olduqca yəni çox faciəvi bir durumdadırlar. Yəni insanların emosiyaları artıq o səviyyədədir ki, insanlar yəni bir emosiyalardan partlayırlar. Yəni bu şəkildədirlər ki, onlar o şəkildə ona reaksiya verirlər. Yəni bu insanları qınamalı deyil. Yəni onların o yaşadığı durum, Qəzzada olan durum olduqca faciəvi durumdur və siz bilirsiniz ki, BMT-nin statistikasına əsasən 2020-ci ildə, yəni 2 ildən sonra Qəzza, yəni BMT bunu söyləyir ki, yəni Qəzzada artıq yaşamaq qeyri-mümkün olacaq. Yəni Qəzza zonası, Qəzza zolağı yəni insanları qəbul etməkdə və onları o yəni insanlar orada yaşaması qətiyyən mümkün olmayacaq. Məhz buna görə yəni ora blokada tətbiq edən İsrail tərəfidir. Orada deməli bütün şəraitə nəzarət edən o faciəvi durumu gətirib çıxardan İsrail tərəfidir ki, yəni insanları o vəziyyətə salıb ki, insanlar onu artıq məcburən etiraz etməlidir. Yəni başqa bunun yolu yoxdur ki, öz etirazlarını etsinlər. Ona görə də hesab edirik ki, yəni hökumət əlbəttə ki, hər zaman çalışıb ki, yəni İsrail tərəfi ilə sülh danışıqlarına getsin və gedib də hər zaman və eyni zamanda bizim dövlət, bizim hökumət, deməli Fələstin hökuməti beynəlxalq qanunvericiliyi biz təsəhliyirə, biz beynəlxalq qanunvericiliyi tətbiq olmasına səsləyirik. Biz deyir, ancaq ədalətə tərəfdarıq, biz öz dövlətimizin qurulmasını istəyirik. Ancaq İsrail hökumətinə təmsil olunan radikal mövqeyə insanlar, hökumətin nümayəndələri gecə gündüz radikal yöndə danışırlar, irqçı mövqeydən çıxış eləyirlər, apartheid deməli sistemində olduğu kimi çıxış edirlər gecə gündüz. Lakin yəni bunlara heç bir şey gəlmir, yəni heç bir söz deyil. Lakin Fələstin tərəfi ədalətin tərəfdarıdır, ancaq öz götür, yəni beynəlxalq qanunvericiliyi tətbiq olunmasına səsləyir, yəni BMT tərəfindən qəbul olunmuş qətnamələrin tətbiq olunmasına səsləyir. Buna görə də yəni əgər bu sual ünvanlanırsa, ünvanlanan sual hesab edirəm ki, yəni Fələstin tərəfinə yox, hansı biz məzlum tərəfiyik, yəni biz əzilən tərəfiyik, o digər tərəfə yönləndirilməlidir, çünki işğalçı tərəf qarşı tərəfdir. Biz blokada olsaqdan qarşı tərəf, yəni əhali o durmasaqdan qarşı tərəfdir. Və sonra görə də sual bizə yox, hansı onlar ünvanlanmalıdır hesab edirəm. Əl-cənib əl-ləzi yəcib ən yüsəl huvə cənib İsraili, bu ləysə cənib Fələstin. Yəni siz də bu sualı əsləyəm. Və əmriki əl-ləzi yədəm cənib İsraili.